Ballı tarçın piy yandırmaq üçün ən yaxşı təbii üsullardan biridir. Bədənin bud, çanaq, oturaq yerlərindəki piyləri əridir. Bunu hər səhər yeməyindən əvvəl ac qarnı içilməsi məsləhətdir. Həmçinin axşam da ac qarnına edilməsi lazımdır. Ardıcıl olaraq edilsə, müəyyən vaxtdan sonra çəkinizə təəccüb qalacaqsınız. Resepti təqdim edirəm. Yaxşı olar ki, darçınlı bal axşamdan hazırlansın. İlk başlanğıc üçün yarım çay qaşığı darçın, bir çay qaşığı bal götürülür. Sonralar bir çay qaşığı darçın və bir xörək qaşığı bal götürə bilərsiniz. Darçının üzərinə bir stakan qaynar su tökülür. 30 dəqiqə ağzı örtülü halda dəmlənilir. Dəmləmə otaq temperaturunda olduqda üzərinə bal əlavə edib qarışdırılır. Dəmləmə qaynar olduqda isə qətiyyən balı əlavə etmək olmaz. Çünki qaynar suda balın tərkibi ölür və zəhərli maddəyə çevrilir. Bal dəmləməyə əlavə edildikdən sonra iki hissəyə ayrılır. Bir hissəsi axşam, digər hissəsi isə səhər içilir. Axşamdan bir hissəsi içildikdən sonra digər hissəsi ağzı örtülü halda soyuducuda saxlanılır. Səhər isidib içmək olmaz, lakin öncədən soyuducudan çıxardıb, otaq temperaturunda saxladıqdan sonra içə bilərsiniz. Bu üsulun hər kəsi arıqlatmağa gücü çatır. Həmçinin bu üsul mədə bağırsağı təmizləyir. İnsanın daxili orqanizmdəki parazitlərdən, göbələklərdən, təhlükəli bakteriyalardan qoruyur. Bədəndən piylər və bağırsaqdakı atıntılar tükəndikdə orqanizmdə arıqlama prosesi dayanacaq. Bu zaman üsul öz işini bitirmiş sayılacaq. Bu o deməkdir ki, yəni pəhrizi dayandıra bilərsiniz. Əgər videomuz maraqlı oldusa, kanalımıza abunə olmağı unutmayın və abunə olarkən kənardakı zəng işarəsində tıklayın ki, bütün hazırladığımız videolar sizə də gəlib çatır.